Nahaq əziyyət çəkdin. Yo, nə əziyyət. Sən almamışam ki, onsuz da bəbəyi almışam. Həm də iki rəngini aldım ki, həm qıza uyğun olsun, həm də oğlana. Çox sağ ol. Öyrəndiniz cinsiyyətin? Yox, bizim üçün fərqi yoxdur. İstəyir qız olsun, istəyir oğlan, əsas odur, sağlam olsun. İnşallah. Gör, bax, bəyənəcəksən. Ülkər, əyləş səninlə söhbətim var. Bunları sonra müzakirə eləyərik. Deməli, sənin də xəbərin var. İnanırsan, o qədər həyəcanlıyam ki, Mələk evlənirik deyə. Təsəvvür edirsən. İkimiz, yəni öz aramızda fikirləşdik ki, çox adamımız yoxdur da. Toyu kiçik çevrəmizlə eləyək. Hətta istəyirik ki, nikah şahidlərimiz səndən İslam olasınız. Sən nə danışırsan? Nə evlənmək? Nə toy? Nə nağılda danışırsan sən, Ülkər? Başa düşmədim. Nə oldu ki, Mələk? Ülkər, az fırıldaqçılıq elə. Soltanı elə bilərsən, mənə yox. Bax, sənə deyirəm. Soltan mənə balaca qardaşım kimidir. Onu dünyalar qədər çox istəyirəm. İstəyirəm ki, xoşbəxt olsun. İkimiz də yaxşı bilirik ki, sən Soltanı sevib eləmirsən. Sən ondan istifadə edirsən. Mələk, ayıb deyil, bu nə sözdür deyirsən? Mən Soltanı sevirəm. Nə sevməyi? Pulunu yeyib batırmısan, sən onu. İkimiz də yaxşı bilirik ki, sən onu istifadə eləmək üçün yanında saxlamısan. Sən bu dediyin şeylərə görə peşman olacaqsan, amma mən Soltanın yanında puluna görə deyiləm. Sən öləsən, əgər sən onu puluna görə istəmirsənsə. 10.000 manat borcu saldın. Maşını satdırdın, pulunu yedin. Hə? Hə. Yetim əlində qoğal əcaib görünür də. Yaxşı istifadə elədim uşağı. Xəbərin yoxdur? Soltan işdən də çıxıb. Onu sənə verməyə daha pul yoxdur. Necə yəni işdən çıxıb? Bilmirsən? Daha sənə nə versin? Heç nəyə də qalmayıb. Sayəndə hiçbir şey yoxdur. Nə verəcək sənə? Sən kimi istifadəçi qızları bilirsən salonda nə qədər görürəm mən? Arxana da baxmadan çıx get. Toy moy yadından çıxart.